Quba rayon Ağsaqqallar Şurasının hesabat seçki konfransı keçirilib. Əvvəl Azərbaycan xalqının ümumi lideri Heydər Əliyevin, vətənimizin müstəqilliyi, suverenliyi və ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş şəhidlərimizin, həmçinin Quba rayon Ağsaqqallar Şurasının idarə heyətinin üzvü olmuş mərhum Əlibala Kərimovun əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonra Azərbaycan Respublikası dövlət himni səsləndirilib. Konfransa Quba rayon İcra Hakimiyyəti başçısının birinci müavini, başçının səlahiyyətlərini müvəqqəti icra edən Taryel İbrahimov, Azərbaycan Respublikası Ağsaqqallar Şurasının sədr müavini Tahir Süleymanov, rayon İcra Hakimiyyətinin və Respublika Ağsaqqallar Şurasının məsul şəxsləri, rayon ağsaqqalları və ictimaiyyət nümayəndələri iştirak edib. Tədbirdə Quba rayon Ağsaqqallar Şurasının sədri Yıldırım Məmmədov son 5 ildə görülən işlər barədə hesabat məruzəsi ilə çıxış edib. Məruzə ətrafında rayon Ağsaqqallar Şurasının üzvləri Laçın Səfər Əliyev və Fərman Seyidov, Qırmızı Qəsəbə qəsəbəsi İsa Xanıqov adına 1 nömrəli tam orta məktəbin direktoru Yavuşva Sümanduyev, Dövlət Arxivi Quba filialının direktoru Şirin Müzəffərov çıxış edərək Ağsaqqallar Şurasının fəaliyyətini kafi qiymətləndirib və gələcək fəaliyyətlə bağlı təkliflərini səsləndiriblər. İldırım müəllim yerdən Quba rayon Ağsaqqallar Şurasının sədri seçildi. Biz onu təbrik edirik. Ona can sağlığı dilirik. Çox yaxşı, gözəl seçimdir. Ona görə ki, o axırıncı son 5-6 ildə o özünün sözünü deyir. Biz bunun şahidiyik. Ona görə də əmin ki, bundan sonra da İldırım müəllimin işlərində Qubalılarla çox gözəl, yaxşı əlavə yaratacaq və Ağsaqqallar Şurasının işində İldırım müəllimliyə də payılacaq, öz payını. Konferansda təşkilati məsələlərə baxılıb, Quba rayon Ağsaqqallar Şurasının idarə heyəti və təftiş komissiyası seçilib, səs vermənin nəticəsinə əsasən İldırım Məmmədov yenidən Quba rayon Ağsaqqallar Şurasının sədri seçilib. Bugün əlbəttə bizim bu konferansımızda Ağsaqqallar çox aktiv iştirak etdilər və onlara hamısına təşəkkür edirəm ki, yenə mənə etimad göstərməyə seçdilər. Biz həmişə dövlətimizin yanındayıq. Biz rayon icra hakimiyyətinin başçısının yanındayıq. Ona görə onun yanındayıq ki, biz onun vasitəsilə sübut eləmək istəyirik ki, biz prezidentimizin yanındayıq. Sonda Respublika Ağsaqqallar Şurasının sədr müavini Tahir Süleymanov və rayon icra hakimiyyəti başçısının birinci müavini, başçının səlahiyyətlərini müvəqqəti icra edən Taryel İbrahimov çıxış edərək ağsaqqalların cəmiyyət həyatındakı mühüm rolundan, milli mənəvi dəyərlərin qorunması və gənc nəslin vətənpərvərlik ruhunda tərbiyəsindəki xidmətlərindən bəhs edib, yeni seçilən rəhbərliyə gələcək fəaliyyətində uğurlar arzulayıblar. Elçin Şural, Qafqaz TV üçün.